Suraxanı rayonu Yeni Günəşli qəsəbəsində yerləşən Günəşli bazarında qalmaqallar səngimir. Həmin bazarın keçmiş Mir Hacıbala Abutalıbova məxsus olduğu iddia olunur. İddiaya görə bazar hazırda Hacıbala Abutalıbovun yaxınları tərəfindən idarə olunur. Bazarın yerləşdiyi ərazinin sənədsiz olduğu deyilir. Böyük bir ərazini əhatə edən bazarın heç bir rəsmi sənədi olmadan bugünə qədər ticarət mərkəzi kimi idarə olunması da ayrı bir sual doğur. Əraziyə baxış keçirərkən məlum oldu ki, bazarın böyük bir hissəsi ana-bala heykəlinin yerləşdiyi park ərazisini əhatə edir. Son zamanlar park ərazilərinin zəbt olunması hallarda dəp halını alıb, sözü gedən bazar da həmin nümunələrdən biridir. İddia olunur ki, sənədsiz olmasına baxmayaraq bazarın ərazisi hazırda satışa çıxarılıb. İnanırıq ki, sözü gedən bazarla bağlı iddialar aidiyyatı qurumlar tərəfindən ciddi araşdırılacaq. Mövzu ilə bağlı araşdırmalarımız davam edir. Qarşı tərəfin münasibətini öyrənməyə çalışsaq da əlaqə yaratmaq mümkün olmadı. Qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı növbəti reportajımızda Xəbər Saatı Ümid TV Azərbaycan.